Elə Murad kimi cəsur, igid oğullarımız sayəsində Qarabağı işğaldan azad edə bildik. Artıq Qarabağ iqtisadi rayonunda təkcə siyasi deyil, həm də iqtisadi süverenliyimiz bərpa olunub. Bəs bu məqam Azərbaycanın enerji sektoruna necə təsir edəcək? Qarabağ su ehtiyatları ilə zəngin olmaqla yanaşı, günəş, külək kimi enerji mənbələrinə sahib olan bölgədir. Ölkənin Qarabağda iqtisadi süverenliyini bərpası isə Azərbaycanın enerji sektoruna necə təsir edəcək məsələsini ortaya çıxarır. Nəzərə alsaq ki, Azərbaycanın hidro ehtiyatlarının 25%-ə qədəri məhz işğaldan azad olunmuş ərazilərimizdə yerləşir ki, bu da 2,56 milyard kubmetrlik bir həcmə bərabərdir. Eyni zamanda burada günəş enerjisinin potensialı Azərbaycan üzrə Naxçıvandan sonra ikinci bir yerdə qərarlaşmışdır ki, burada da Araz boyu rayonlar üzrə potensial çox yuxarıdır. Hansı ki 7200 megavat gücündə bir günəş enerji potensialı vardır. Ekspertlər hesab edir ki, gələcəkdə bölgədə təkcə alternativ deyil, həmçinin ənənəvi enerjinin də istehsalı həyata keçirilə bilər. Zəngəzur dəhlizinin açılması buradan Naxçıvana və Naxçıvandan Avropaya perspektivdə istiqamətlənəcək bir qaz boru kəmərinin çəkiləcəyini, belə deyək, şübhəsiz ki, reallığa çevrilməsi baş verəcəkdir. Və bu zaman bu enerji hesabına istilik elektrik stansiyalarının da burada quraşdırılması mümkün olacaqdır. Azərbaycan Qarabağ iqtisadi rayonunda təkcə siyasi deyil, həm də iqtisadi süverenliyini bərpa edir. Bu da separatçılardan təmizlənən əraziləri enerji ilə təchiz etmək zəruriyyəti yaradır. Söz gedən proses isə öz növbəsində ölkədə elektrik enerjisinin istehlakının artacağı anlamına gəlir. Buna baxmayaraq, ekspertlər hesab edir ki, Azərbaycanın mövcud resursları bölgəni enerji ilə təmin etməyə qadirdir.